Salam hər vaxtınız xeyir olsun əziz izləyicilər. Buyurun, pirdəyik, gəlmişəm Əliyevləri, Paşayevləri cadu etməyə. Bu artıq 5-ci cadudur. Çox sırtıq adamlardır, bunlara cadu işləmir. Amma bu günləri tək deyiləm. Məhəmməd Mirzəli gəlibdir yanıma. Məhəmməd Mirzəli ilə birlikdə cadu edirik. Çünki Məhəmməd Mirzəli məhz sadomado işlərini aşkar edir. Bütün o qıfılları sındıra bilir və mən inanıram ki, Məhəmməd Mirzəli məhz bu günləri burada Əliyevləri, Paşayevləri, Rövnə Gəmdullayevi, Vilayət Eyvazovu, Əli Nağıyevin tilsimini qıracaq və tezliklə bu hakimiyyət yedəcək. Başqa cür biz bunları məhv edə bilmirik. Anda cadı pütüyə qalıb dövmüdümüz. Buyurun Məhəmməd bəy. Dostlar, demək ki, gəlmişəm mən bura. Ya Əbədullah xan İbni, Bəşədullah xan İbni o sehirli xalatda dua oxuyurdu, o yoxa çıxırdı. Mən də indi o səmən sehirli xalatda duanı oxuyub, bunları öfürmək istəyirəm ki, bu Gülən İlhan Əliyev və Əli Nağıyev və bu Bicbalar Milahət Eyvazova, Sadomazov ustası, yəni Taylanddan qızlar gətirib ağzına çişələtdirən Rövnə Qabdullayev və bizim bu xanım Mehriban Əliyev, xanım Mehriban Əliyev, sənə bu günlərim hörmətdən yanaşmaq istəyirəm da. Amma gələn səfər sənə də dibazol deyəcəm. Arif Paşayev bilirsiniz ki, bu altında pampelesində kakelyan adamdır. İlham Əliyev bilirsiniz ki, o vaxt Türkiyədə dalını qumarda ucuzan adamlardan biri olur. Bu da İlhamdır. Mehriban haqqında danışmaq istəyirəm, Mehribana respekt eləmək istəyirəm ki, Mehriban Əliyeva sənə bu səfər hörmət edirəm, gələn səfər amma sənə çox pisiyinə vuracaq. Yəni, ağıllanın. Məndən qədər bağlamışıq bura indi qıfıllarımızı. İndi... Məhəmməd, cəhdin kömək olsun Azərbaycan xalqına. Ha, heç bir şey. Mən də Allahdan Azərbaycan xalqına tezlik azadlı var deyirəm. Burada demişəm, həb bu yuyi. Hə dostlar, gəlmişəm İsveçrənin Bazel şəhərinə gəzməyə. Bilirsiniz ki, uzun müddət idi ki, mən evdən sonra çıxa bilmirdim. Təhlükəsizliyə əlaqədar və bu gündən də həyatıma təhlükə qalmaqda davam edir. Amma sağ olsun İsveçrənin xüsusi xidmət orqanları, həmçinin də başda Fransanın şərait yaradırlar ki, bu formada gəzim, istirahat edim, o psixoloji travmanı üzərindən yavaş-yavaş atım. Məni bu vuranlara demək istəyirəm ki, bana nə oldu da vurdunuz? Məsələn, Rövnə Qabdullayev, Anar Əlizadə, London fahişəsi Adnan Əhmədzadə. Nə əldə elədiniz ki? Və yaxud da Mamaroza Səməd Seydov və yaxud da spikerin orasını burasını yalayan Adil Əliyev. Nə əldə elədiniz ki? Mehriban Əliyev, İlham Əliyev ki, gözürəm yerdə özüm üçün, kayf edirəm. Prospi yaxınan başqa yer deyidim, istədim oradan da bir dənə video çəkəm. Nəsə, buranı saxlayayım burada. Davam edəcəm.